Xoş gördük dəyərli izləyicilər, məktəb illəri yenidən qonağınızdır, yeni qonaqlar və həm söhbətlərlə. Bugün Bakı şəhəri Nərmanov rayonu məktəb-lisey kompleksinin qonağıyıq, daha dəqiqi məktəbin direktoru Fuad müəllimlə həm söhbət olacaq. Fuad müəllim, xoş gördük sizə. Xoş gördük. Fuad müəllim, necədir dərs ilinə hazırlıq, işləriniz necə gedir, necədir vəziyyətiniz, necədir durumlar? Demək, mən ilk növbədə sizi salamlayıram, sizə xoş gəlmişsiniz deyirəm bizim məktəbə. Demək, mən 2017-ci noyabrın 27-sində bu məktəbə təyinat almışam və bu məktəbi əvvəl Bakı şəhəri 95 nömrəli tam orta məktəbdə direktor fəaliyyəti aparmışam. Növbəti tədris ilinə artıq məktəbimiz tam olaraq hazırdır. Və artıq indiki ilk mərhələrdə məktəbdə bizim növbəti tədris üçün sinif şagirdlərinin dərsliklərin paylanması prosesi həyata keçirilir. Bəzi siniflər üzrə yeni dərslikləri almışıq, o dərsliklərin paylanması aparılır. Birinci sinif gələcək şagirdlərimizin valideynlərlə görüşlər keçirmişik, məktəbin nizam-intizam qaydaları haqqında məlumat vermişik, hansı formalar olacaq. Və artıq bilirsiniz ki, dünənlərim, Cənab Nazirimiz Ceyhun Məhəm Bayramov birlik günü ilə bağlı əmr veribdir. 15 sentyabr 2018-ci il tarixdə birlik günü keçiriləcək və demək, biz ilk dərs günlərinə hazırıq. Fatma, bu dərs ilinin, belə deyək, dərs ili ərəfəsində, yeni dərs ili ərəfəsində bu görüşümü sizlə baş tutdu. Ona görə mən söhbətə keçidik dərs ilindən başladım. Amma məktəb illərinin veriliş olaraq sujet xətti həm də ondan ibarətdir ki, bizim məktəblərdə rəhbərlik eləyən insanların, pedaqoqlarımızın özlərinin məktəb illəri, yəni onları həm də məktəbə gətirən illərdən danışaq, o yollardan danışaq. Biraz özünüz barədə bizə və tamaşaçılara məlumat verərdiniz. Kimdir Fatma müəllim? Təbii ki, bayaq qeyd elədiyim ki, mənim məktəb illərim əvvəl direktor olduğu məktəbdə olub. Yəni, 95 nömrəli məktəbdə mən məzun olmuşam. 93-cü ildə həmin məktəbi bitirmişəm. 1983-cü ildə həmin məktəbin birinci sinifinə getmişəm. Sevginaz müəllim mənim müəlliməm olub. Sonra isə ibtidai sinifdə Ramizə müəllim mənim ibtidai sinif müəllimim olub. Və mən o vaxtı hələ 2014-cü il sentyabr ayında 95 nömrəli məktəbə təyinat alan zaman direktor olaraq özümü ora direktor kimi yox, elə bir yenidən şagird kimi məktəbə girişimi təsəvvür etdim. Yəni ki, şagird olaraq daxil oldum və orada öz əvvəlki müəllimlərimi də görəndə o sevinc, o his və onlarla birgə işləmək, məktəb illəri hər bir insanın xatirində ən xoş arzularla qalıb. Hər birimizin ən gözəl günlərimiz də məhz məktəb illəri olaraq xatırlayırıq. Həm tədris prosesini, həm ictimai fəaliyyət prosesini və s. Məktəb illəri hər birimiz üçün şirin arzularla daim yaddaşdadır. Fuad müəllim, kişi pedaqoqların, bilmirəm, bu kənar müşahidədir, prosesin içində olan adamsınız, amma hər halda kənar müşahidə budur ki, bugün kişi pedaqoqların biraz azlığından elə bir əziyyət çəkən kimiyik. Bax, həm idarəçi, həm pedaqoq olaraq, nümunə sizə kim idi kişi müəllimlər arasında, sizin illərdə? Bizim illərdə mənim öz müəllimlərim içərisində bir dil ədəbiyyat müəllimim olub, Rafiq müəllim Süleymanov. Mən onu həmişə özümün ideal bir insan kimi görmüşəm və təbii ki, o insanın həm pedaqoq kimi, həm də bir kişi şəxs kimi, məktəbdə işləyən bir insan kimi. Yəni, bir Azərbaycanlı kişi obrazı olaraq. Bəli, Rafiq müəllim, dil ədəbiyyat müəllimi mənim həmişə idealım olub və mən o insanı həmişə oxşamağa çalışmışam. O həmişə kostyumunu geyinərdi, əlini də bu şəkildə iki düymə arasında qoyub, düz şux gəzərdi və çox gözəl bizə bu günlərim mütaliyə, elə o vaxtdan bizim mütaliyə olan marağımızı məhz o insan yaradıb, Rafiq müəllim yaradıb. Və biz həmişə onun dərsini həsrətlə gözləyirdik ki, ikinci saat Rafiq müəllim özü qaçırdıq tez onun dərsinə ki, zəngdən də tez girək ki, içəri Rafiq müəllim başlasın danışmağa və biz ona qulaq alsaq. Rafiq müəllim qədər pedaqoq ola bildiniz mi sonra?
Bu gün mən məhz özlüyümdə onu hiss edirəm. Çünki mən 95 növ məktəbə təyinat alanda ilk məni təbrik edən insanlardan biri də Rafiq müəllim oldu. Heç mən gözləmirdim ki, bu insan eşidə bilə ki, mən onu şagird olaraq təyinat almışam. Və o otağa daxil onunla mən ayağa qalxdım və onunla biz görüşəndə artıq 2 ildən sonra biz onunla təkrarən görüşəndə dedi ki, çox sağ ol ki, sən bizim ideyalarımızı davam elətdirirsən. Və mən özlüyümdə fikirləşirəm ki, çalışmışam ki, doğruldum və oxşatmışam. İndi, məsələn, rəhbərliyi elədiyiniz məktəbdə və yaxud da bundan öncə rəhbərliyi elədiyiniz məktəblərdə sizə, belə deyək, nümunə ola biləcək uşaqlar var idi bu? Yəni, təkcə pedagoji heyətin yox, şagird heyətinin durumu nədir bugün? Qan eləyirmi sizə o səviyyə? Təbii ki, belədir ki, bugünkü vaxtı hər bir şəxs öz işi ilə nümunə olmalıdır. Və hər şagirdlərin də gözü, biz ataların bir misalı var, deyir, uşağın gözü tərəzidir. Uşaq bizdən çaymışə daim yaxşı xarakterləri, yaxşı işləri götürür və biz çalışmalıyıq ki, nümunə olaraq bütün işlərimizdə özümüzü nümunəvi göstərək ki, şagirdlər daim o yaxşıları bizdən uğurlasın. Və biz özümüzü düzgün şəkildə təqdim etmədikdə və gələcək cəmiyyətdə də biz biz həmişə çalışmalıyıq ki, şagirdlərimiz bizdən həmişə yaxşı, keyfiyyətli nüansları qəbul edə bilsin. Nə qədər ötürə bilirik onu şagirdlərimizə? Yəni, pedagoji heyətdən başlayaq ki, şagirdlər haqqında da sonraki mərhələdə keçək, tamaşaçılar da deməsinlər ki, ədalətsiz yanaşma oldu. O mənada, yəni bugün, məsələn, tutaq ki, şagirdə o siz sadaladığınız keyfiyyətləri ötürə biləcək pedagoji heyətin durumu, həm psixoloji durumu, həm xarakter olaraq, həm bilik səviyyəsi nə yerdədir? Məncə, biz istədiyimiz şəkildə ötürə bilmişik. Mən bunu haradan gördüm? 2017-ci ilin noyabrın 27-sində öz məktəbimlə vidalaşıb, bu 95 növ məktəbə vidalaşıb yeni təyinata gələndə və mən orada şagirdlərimin məni axanla yola salması, alqışlarla yola salması, 10-cu sinif şagirdlərimin, bəzi şagirdlərimin gözyaşları və valideynlərimizin ora yığışması. Məncə, biz ötürə bilirik və çalışmalıyıq ki, bu cürdə olsun. Yəni, bunu istəmək qalır da, tutaq ki, ötürə bilirik, qalır ki, istəyək. Sadəcə olaraq bunu istəmək lazım ki, bu addımı ataq. Və bugün mən bu yeni təyinat aldığım bu məktəbdə də çalışıram həmin bu havanı artıq yaşadaq, yaradaq. Artıq onu hiss edirəm və münasibətləri görürəm şagirdlərimi mənə qarşı, pedagoji heyətin mənə qarşı münasibətləri, valideyn heyətinin mənə qarşı və bunların hamısında mən özümdə hiss edirəm ki, yəni bu ideyayla davam eləmək lazımdır. Bir məsələ də maraqlıdır mənə həmişə. Bəzən tutaq ki, valideyn, belə deyək, məktəb münasibətlərində şagirdə hələ ki, kənara qoyuram. Müəyyən problemlər, sorunlar ortalığa çıxır və belə deyək, qarşılıqlı şikayətlər var. Bax, kənardan və çox ədalətli bir baxış istəyirəm sizdən bu sahənin mütəxəssisi olaraq. Qani eləyirmi sizi səviyyə? Məsələn, tutaq ki, deyirlər ki, şagirdi araşdırırsan, görürsən ki, evdə o qədər problemlər var ki, şagird psixoloji olaraq onu artıq məktəbə daşıyır və bu məktəbdəki mühitdə digərlərinə də təsir eləyir. Bu məsələ ilə bağlı sizin fikirləriniz maraqlıdır. Təbiidir. Ümumiyyətlə, bilirsiniz mi, şagird ailənin, uşaq deyir, ailənin güzgüsüdür. Təbii ki, bu evdə baş verən hadisələr uşaq psixologiyasına təsir edir və biz pedagogların bu zaman üzərinə çox böyük yük düşür. Biz çalışmalıyıq ki, bunu vaxtında hiss edək və şagirdlərdə bu xüsusiyyətin olmaması, yəni o aqresiyanın məktəbə daşınmaması prosesi baş verir. Və şagird artıq məktəbin qapılarının içəri girəndə evdə və yaxud da məktəbə gələrkən yolda gördüyü mənfi xüsusiyyətləri özü ilə məktəb qapısını içəri aparmasın. Burada yük bizim üzərimizə düşür, biz pedagogların üzərinə düşür, biz müəllimlərin üzərinə düşür və biz bu abu-havanı çalışmalıyıq ki, sıfıra indirək. Və biz bunu vaxtında hiss edəməsək və həmən şagirdlərimizə qarşı diqqətli olmasa, təbii ki, o növbəti şagirdlərə də ötürüləcək. Və burada məktəbin yükü çox olur. Təbii ki, indi valideyn məktəb münasibətində də bilirsiniz mi, heç bir məktəb müdiriyyəti istəməz ki, onun şagirdinin hansısa bir pis hallar yaşasın. Heç kəs də. Və heç bir valideyn istəməz ki, öz övladı hansısa bir pis hal yaşasın.
Hansısa bir xırda bir problemlərdən bu hadisələr baş verir və məktəb rəhbərliyi çalışır ki, valideynlərdə o övladlarına qarşı münasibəti, bu təbii olur, öz övladlarına qarşı aqressiyası olan valideynlər də olur. Biz onlarla söhbətlər aparırıq. Məsələn, bizim məktəbimizdə Təhsil Nazirliyinin xüsusi bir layihəsi var, Məktəblinin Dostu layihəsi. Və həmən layihə əvvəlki məktəbimizdə də var idi, 95 nömrəli məktəb. O layihəyə də məşğul olan elə şəxslərin, o məktəbli dostlarının bir növ iş xarakteri bu məsələlərin çözülməsinə görə edilib. Yəni, onlar bu tipdə olan şagirdlərin, bu cür hal yaşayan şagirdlərin aşkar edilməsi və onlarla söhbətlərin aparılmasını təmin edir. Məktəbli dostu layihəsində çalışan həmən şəxslərin işləri birbaşa sizin dediyiniz bu məsələlərin çözülməsi, araşdırılması, vaxtında müəyyən edilməsi və yekun onlara kömək göstərilməsi funksiyasını yerinə yetirir. Mən ixtisas olaraq, yəni pedaqoji ixtisas olaraq hansı fən tədris eləmişsiniz, ümumiyyətlə bu maraqlıdır? Demək, mənim ixtisasım riyaziyyat informatikadır. Məhz bu ixtisasa da yönəlməyimin səbəbkarı Xeyransa müəlliməm olub. Bəs necə oldu ədəbiyyat müəllimini sevib riyaziyyatı seçmək? Riyaziyyat dərsi mənim üçün həmişə, hamıdan birinci məsələləri həll edirdim. Hamıdan birinci misalların həllini həyata keçirirdim və Xeyransa müəllimənin həmişə də sevimlisi olurdum. Və o müəllimə bizə, mənə riyaziyyatı sevdirirdi. Yəni ki, o riyaziyyata məndə maraq elə uşaq yaşlarından oldu. Bəs təbii ki, Xeyransa müəllimə dərs keçəndən sonra yarandı. Və çox təəssüf edirəm ki, mən 95 növ məktəbə gedəndə Xeyransa müəllimə artıq yaş həddinə görə məktəbdən çıxmışdı. Amma heç bir həftə çəkmədi ki, mən onunla görüşdük, söhbət elədik. Yəni, riyaziyyatı fənninə olan maraq Xeyransa müəllimənin xidmətidir. Müəlliminiz olan neçə pedaqoqa rəhbərliyə elədiniz və maraqlı da onların sizə yanaşması nə idi? Müəllim olaraq, demək, hal-hazırda işləyən şəxslər də var orada. Zamirə müəllimə, Yeganə müəllimə, Yasəmə müəllimə. Müəllim olaraq işlədiyim dövrdə Böyük Xan müəllimə, kimya müəlliməsi. Müəllim olaraq işlədiyim dövrdə ingilis müəlliməm, Xuraman müəllimə də vardı, Şahsənə müəllimə. Haradasa bir 15-16 müəllim. Sonra rəhbərlər oldu. Bəli, onların rəhbəri olduq. Onlar da idi mənim dövrümdə bir 3-4-ü yaş həddinə görə artıq və əmək müqaviləsinə xitam verildi əmək şəxslərin ona görə. Amma mənə çox ağır idi o insanların əmək müqaviləsinə xitam verilməsini həyata keçirirəm. Yəni ki, mənə dərs deyən müəllimə çox ağır oldu. Yəni, amma nə ayıraq, qanunvericilik nə tələb edirsə, onu yerinə yetirmək lazım. İncimədilər sizdə? Təbii ki, yox, incimədilər. Heç birisi incimədi, sağ olsunlar. Amma fəaliyyətdən ayrılmaq təbii ki, fəaliyyətdən ayrılmaq, bəli, hər bir insan üçün çətindir. İnsan elə bil ki, yaşa dolanda artıq istəyir öz fəaliyyətini daha çox özünü göstərsin. Hiss eləmirsən ki, işlədiyin dövrdə ki, mən nə vaxtsa yaşdaşacağım mən belə. Amma yaşa dolanda mən görəm ki, işə sevgi, məktəbə sevgi o insanlar daha çox olur. Fatma, bizim xeyli təqaüdlü yaşı olan və həm də yaxşı itirilməsi belə bizim özümüzə də çətindir də. Bu cür pedaqoqlarımız var. Onlardan məktəblər necəsə və yaxud da Təhsil Nazirliyinin özünü necəsə bir pedaqoji təcrübə olaraq, informasiya texnologiyaları baxımından mən bunu demirəm. Amma hansısa bir pedaqoji təcrübə baxımından ki, tutaq ki, gənc nəsil pedaqoqların, müəllimlərin buna təbii ki, adaptasiya dövrünə qədər və yaxud da tədris metodologiyasında filan da bunlara ehtiyac olur. Sizcə bu istifadə olunmalı mı bir işdir mi, lazımdır mı, yoxsa... Ümumiyyətlə... Təcrübə mübadiləsinə hər bir şəxsin ehtiyacı var. İstəyir 40 il təcrübəsi olsun, istəyir 30 il, istəyir 20, istəyir 5 il, istəyir 1 gün. Hər bir kəsin təcrübə mübadiləsinə ehtiyacı var. Hər birimizin bir-birimizdən öyrənə biləcəyimiz çox şeylər var. Heç kəs deyə bilməz ki, mən hər bir şeyi bilirəm. Hərənin təcrübəsindən çalışmaq lazım. Məsələn, mən 17 il müəllim olaraq da fəaliyyət göstərmişəm. 17 il ərzində mən həmişə çalışmışam ki, hətta direktor müavini olanda gedirdim, riyaziyyat müəllimlərinin dərsini oturdum. Hər müəllimdən bir nəsə uğurluyurdum. Və
Məsələn, 2001 Orta Maliyyə Liseydə işlədiyim dövrdə direktor müəllim, Mirzə müəllim var idi orada, Arif müəllim var idi. Mən onların dərslərinə girirdim, görürdüm ki, özüm riyaziyyatçı olsam da. Müəllim bu mövzunu elə bir şəkildə dedi ki, mən belə deseydim demək indiyə kimi, daha yaxşı demək. Demək, Mirzə müəllimin mən nə qədər tez dərsində otursaydım vaxtıyla, bunun bu mövzunun tədrisini ondan daha yaxşı öyrənə bilərdim və yaxud da Arif müəllim. Yəni bu bizim hər birimizin təcrübə mübadiləsinə ehtiyac var. Yəni, direktor olaraq gedib dərslərdə otururuq. Görürük ki, müəllim məsəl üçün dərsi bu şəkildə idi, amma belə desəydi daha yaxşı. Onda deyirik ki, müəllim, bu mövzunu bu şəkildə tədris elə daha məqsədə uyğundur. Sən onda daha çox şagirdə bu mövzunu daha asan çatdırarsan. Sən belə desək, biraz kobudursa gəliz yolla dərsi şagirdə başa saldın, çalış bu metodikadan. Yəni asan izahlar həm də yaxşı qavramaq olur. Bu metodikadan istifadə. Yəni metodiki cəhətdən hər bir şəxsin təcrübə mübadiləsinə ehtiyacı var. Elə məktəb direktorunun özünün də idarəçi olaraq özündən digər həmkarları ilə təcrübə mübadiləsinə daim ehtiyacı var. Məsələn, biz iclaslar olanda mübahisə eləyirik, bəzi məsələləri müzakirə eləyirik ki, hansı şəkildə bir-birimizə. Məsələn, dünənlərin müəllimə işə qəbulu imtahanında biz orada bir hardasa bir 15 nəfər direktor var idi. Yeni dərsin başlanması ilə bağlı müzakirələr apardıq ki, sən bunu necə edirsən, Və bir-birimizdən öyrənəcəyimiz çox işlər olur. Mübadilə həmişə lazımdır. Təcrübə mübadiləsi həmişə lazımdır. Siz jurnalistlərin də hətta lazımdır. Təbii, təbii. Bütün sahələrdə lazımdır. İnkişafa səbəb olur. Mən bir də bu kişi müəllimlər, pedaqoqlar məsələsinə dönmək istəyirəm, Fatma. Çünki düşünürəm ki, bugün üçün çox ağırlı yerlərdir. Məsələn, pedaqoji universitetlərə qəbul olunurlar bizim gənc oğlanlarımız. Amma pedaqoji fəaliyyət dövrünü bitirdilər, sadəcə onlara o diplom lazım olur. Yəni elə bir ki, bir tramplindir. Ali təhsilim olsun, əlimdə diplomum olsun, ancaq pedaqoji fəaliyyət ardıcam, müəllimliyə ardıcam getmirəm. Başqa bir peşə sahəsində, bəlkə bir özəl sektorda fəaliyyət göstərirlər. Bunu da əlaqələndirirlər ki, biz gələcəyin ailə başçılarıyıq, müəllimin maaşı ilə ailəni dolandırmaq təbii ki, olmur. Birincisi, sifat müəllimdə bu məsələ necə yolunu tapıb ki, sona qədər pedaqoji fəaliyyəti göstərir. İkincisi, o gənclərə nə deyirsiniz siz? Mən heç də elə fikirləşməzdim. Valla, oğlanlar çoxdur. Məsəl üçün, kişi xeylaqları pedagoji sahə üzrə istiqamət götürür. Məsələn, dünənlərim, mən neçə nəfər gördüm ki, elə imtihama keçib, yüksək bal toplayıb, bizim Respublikamızın ümumtəhsil məktəblərinə müəllim olaraq getmək istəyən nə qədər... Artıq çoxalıbsınız. Bəli, artıq çoxalıb. Mən bunu hiss edirəm. Məsələn, bu məktəbdə də kifayət qədər də olmasa, haradasa bir 10%-ni təşkil edən müəllimlərin, pedagoji heyətinin 10%-ni kişilər təşkil edir. Və bu günlərim heç də o deyil ki, indiki əmək haqqı məsələsində biz toxunsaq, diagnostik qiymətləndirmədən keçmiş müəllimlərimizin əmək haqqları cənab prezidentin müvafiq fərmanı ilə artırılıbdır və təbii ki, bu günlərim bəzi valideynlər auditoriya dərsi ilə övladlarının auditoriya dərsi ilə kifayətlənməyib, müəllimlərə xahiş edirlər ki, mənim övladımın əlavə məşğul olmasına və yaxud da əlavə dərs keçirməsini təmin edin və bu cür şəkildə də müəllimlərin maddiyyatına müsbət təsir göstərən amillər var və müəllim öz fəaliyyəti ilə, bu dəqiqə Təhsil Nazirliyinin xətti ilə qrant layihələr həyata keçirir. Bu qrant layihələrdə mən artıq neçə nəfərlər eşidirəm ki, yəni fərdi olaraq qrant layihələrdə müəyyən mükafatlar alırlar, həmən bu mükafatların istiqamətlənməsi və s. Və bu günlərim kifayət qədər dəstək var. Sadəcə olaraq işləmək lazımdır, işləmək. İşləmək üçün, yəni yaxşı dolanmaq üçün insan işləməlidir. İşləməyən insana... Çünki bütün peşə fəaliyyətlər sayəsində ancaq həm yaxşı qazanmaq üçün, həm də yaxşı nailiyyətlər əldə eləmək üçün sadəcə əlbəttə, işləmək lazımdır. Bəli, işləmək, işini sevmək, işinə hörmətlə yanaşmaq. İnsan, valla, indi biz məktəb olaraq bu iləm qrant layihəsində mükafat almışıq, yəni pul udmuşuq, 14.400 manat qrant layihəsinin vəsait ayrılıb, 14.400. İndi biz bu layihəni... Tək sizin udduğunuz layihədə. Bizim məktəbin udduğu layihə. Və bu layihənin, təbii ki, bu layihədə göstərilən həmən məbləğin xərclənməsi zamanı biz müəyyən təlimçilərə müraciət edirik. Və bu təlimçi üçün vəsaitdir. Yəni, bu məktəbin olmur. Artıq biz bu təlimçiyə bu əmək haqqını veririk ki, bu təlimi keç, bu şagirdlərlə, bu müəllimlərlə və s. Kənardan dəvət olunur mütəxəssislər. Kənardan da olur, məktəbin içərisindən də olur və bunları həyata keçirir və bu da vəsaitdir də. Və müəllim dərs prosesindən sonraki dövrdə, yəni günün ikinci yarısı dövründə
ikinci yarısı dövründə bu işlərə, yəni ki, bu təlimlərdə iştirak edə bilir və s. Fatma, son olaraq bir şey soruşmaq istəyirəm sizdən. Ümumiyyətlə, son aylar mı deyək, son bir neçə il mi deyək, sosial şəbəkədə Azərbaycan təhsilinin bugünkü durumu çox geniş müzakirə mövzusudur. Təbii ki, burada yaxşı hallardan da bəhs olunur. Daha xoş olmayan hadisələrin də ətrafında ciddi müzakirələr gedir. Mən detallarına varmaq istəmirəm. Təbii ki, sahənin içində siz tanışsınız bütün bunlarla. Ümumiyyətlə, Azərbaycan təhsilinin perspektivi ilə bağlı görürsən ki, artıq mərhələ-mərhələ o belə deyək, narazılıqların özündə də səngimələr var. Siz prosesin içində olan şəxslərdən biri kimi, o belə deyək, idarəçilərdən biri kimi nə düşünürsünüz? Yəni nə vəd edir bizə təhsilimizin perspektivi? Təhsilimiz perspektivi ümumiyyətlə bizim təhsilimiz inkişaf mərhələsindədir və inkişaf eləyir. Və son 4 ildə aparılan islahatlar bunu özünü göstərir. Çox böyük işlər görülüb son 4 ildə. Təbii ki, iş olan yerdə problem olacaq. Sadəcə bu problemlərin hansısa şəkildə şişirdilməsi məsələsi var. Məsələyə yanaşma aspekti var. Kimi məsələyə o məsələni daha şişirtmək, daha qabarıq şəkildə göstərmək aspektinə yanaşır və bu zaman böyük ajiotajlar yaranır. Problemə kimisi də yüngül şəkildə yanaşır və o problem ötüb keçir. Münasibət məsələsi var da. Burada təbii ki, münasibətdən gedir söhbət. Biz hər hansı bir məsələni səthi şəkildə də yanaşıb, həll eləyib, nəticəsini əldə eləyə bilərik. Və yaxud da o məsələni daha da şişirdə bilərik. Hər bir məsələ elədir. Yəni, kim, indi, mən sadəcə olaraq deyərdim ki, bu günlərim sosial şəbəkədə bəzi məsələlər var ki, qabardılmalı deyil. Həm psixoloji, həm mənəvi baxımdan qabardılmalı deyil. Və biz bir şəxsin etdiyi səhvi qabartmaqla digərlərinə bəlkə də ağlına gəlmədiyi bir şeylər biz yadına salırıq. Və bunu unutmamalıyıq biz. Biz sadəcə olaraq hər bir məsələnin təhlilini düşünərək aparmalıyıq. Yəni, kimlər tərəfindənsə bunun ajiotaj yaradacağını, kim mən bu məsələni məndən biri, mən birinci dedim və yaxud da mən birinci gündəmə gətirdim, anlayışına yanaşmaq lazım deyil. Hər bir məsələni üzə çıxartmamışdan öncə bir təhlil etmək. Fəsadlarını düşünmək lazımdır. Və bu fəsadların necə istiqamətlənəcəyini düşünmək lazımdır. Təhlil olunan iş və onun düşünülərək yerinə yetirilən işin məncə heç vaxtı da mənfi xüsusiyyət olmayacaq. Mən belə fikirləşirəm. Təşəkkür edirəm Fatma, bu söhbətə görə, bugünkü görüşə görə çox xoş oldu. Ümid varam ki, tamaşaçılarımız da həm müəyyən belə deyək, bir müsbət enerji aldılar, həm də ki, hansısa dərslər götürdülər. Çünki qarşımızdakı həm də pedaqoq idi. Belə, əziz tamaşaçılar, daha bir söhbətimizin məktəb illərində, daha doğrusu bu sezonun ilk verilişinin sonuna çatdıq məktəb illərində. Növbəti verilişlərdə yeni qonaqlarla sizinlə həm söhbət olacağıq, ünsiyyətdə olacağıq. Ümid varam ki, bizim aldığımız müsbət enerjini siz də izləyərkən aldınız. Çünki qarşımızda təkcə bir idarəçi yox, həm də pedaqoq əyləşmişdi. Biz bugün Nərmanov rayon məktəb liseyin direktoru Fuad Babayevin qonağı idik. Gələn görüşlərə dək salamat qalın.